Hər biriniz xoş gördük, riyaziyyat həvəskarları. Bugün biz Bezout bərabərliyinin tətbiqlərindən danışacağıq. Təbii ki, ilk öncə Bezout teoreminin özünü verəcəyik və onun isbatını göstərəcəyik. Daha sonra isə Bezout teoremindən çıxan gözlənilməz nəticələri və yaxud da onunla bağlı istifadə edə biləcəyimiz yerləri göstərəcəyik. İlk öncə Bezout teoreminin nə olduğundan bəhs eləyək. Sıfırdan fərqli hər hansısa bir AB tam ədədlərimiz üçün hər zaman elə bir x, y tam ədədləri tapmaq mümkündür ki, ax üstə gəlsin by, yəni a vurulsun x üstə gəlsin b vurulsun y bərabərdir əbob AB tənliyinin həlli olsun. Yəni belə x, y həlləri mövcud olacaqdır. Bu çox faydalı bir teoremdir. Əsasən ədədlər nəzəriyyəsində bir çox sualı həll etmək üçün kifayət qədər faydalı və güclü bir teoremdir. Təkcə ədədlər nəzəriyyəsində deyil, başqa yerlərdə də kifayət qədər tətbiqləri mövcuddur bu teoremin. İndi isə gəlin isbatına baxaq. Bu, belə deyək, Bezout teoreminə iki cür isbat vermək olar. Bir, konstruktiv isbat mövcuddur. Yəni, siz həmin x, y ədədlərini qura bilərsiniz müəyyən bir yolla. Hansı ki, bu əslində Evklidin Extended Evklidin algoritm adlanır. Lakin biz o isbatı verməyəcəyik burada. Biz həmin x, y ədədlərinin varlığını birbaşa olaraq isbat edəcəyik. Gəlin başlayaq. İlk öncə belə bir çoxluq təyin edək. Deyək ki, belə bir çoxluğumuz var. S bu cür təyin olunsun. Ax üstə gəlsin by. Hansı ki, burada x, y tam ədəddir. Və bu çoxluğu müsbət tam ədədlərlə kəsişdirək. Belə bir çoxluq təyin edək. İndi biz ilk öncə burada müəyyən bu çoxluq üzərində müəyyən faktları isbat edəcəyik. Birincisi, ilk öncə biz göstərək ki, bu çoxluq həqiqətən boş deyil. Yəni, bu çoxluğun ən azı bir elementi mövcuddur. Fikir versək, əgər x bərabərdir a götürsək və y bərabərdir b götürsək, nə baş verər? Buradan alarıq ki, a kvadrat üstə gəlsin b kvadrat sıfırdan böyükdür. Həqiqətən də müsbət bir ədəd aldığımıza görə, hansı ki, bunu biz müsbət ədədlərlə kəsişdirmişdik bu çoxluğu, deməli, ən azı S-də ən azı bir element mövcuddur. Bir element mövcuddur. İndi isə davam eləyək. Okay, indi biz çox məşhur bir teoremi istifadə edəcəyik burada. Əslində bəzən bunu aksiom kimi də verirlər, bəzən teorem kimi də verirlər. Bu kitablardan kitaba dəyişir. Və yaxud da sizin üçün çox belə deyək, bariz də ola bilər bu. NATO ədədlər çoxluğunun istənilən bir alt çoxluğunu götürsək, onun hər zaman ən kiçik elementi mövcud olacaqdır. Biz buna well ordering principle deyirik. Well ordering principle. Yəni qeyd eləyək onu. Buna səhv etmirəmsə nizamlama aksiomu deyirik Azərbaycanca. Buna əsasən biz deyə bilərik ki, S çoxluğunun ən kiçik elementi mövcuddur. Kiçik elementi var, bayaq da biləyəsən. Ən kiçik elementi var və gəlin bu ən kiçik elementi D ilə işarə eləyək. Yəni D bərabərdir hər hansısa bir x0, y0 üçün ax0 üstə gəlsin by0 olsun. Bu cür təyin etdikdən sonra indi bunun üzərindən davam eləyək. Biz burada isbat eləyəcəyik ki, D əbob AB-yə bərabərdir. Yəni iddia 1, gəlin burada qeyd eləyək. İddia D bərabərdir əbob AB. Bunu isbat eləyəcəyik. Baxaq. Təbii ki, bunu birbaşa isbat etmək üçün ilk öncə
müəyyən bir gedişlər etmək lazımdır. İlk öncə göstərək ki, D ədədi A-nı bölür. Yəni D A-nı bölür. Bunu isbat edək. Bunu necə isbat edəcəyik? Əksini fərz eləyək. Fərz edək ki, bölmür. Fərz edək ki, bölmür. O zaman bölmürsə, deməli A-nı D-yə böldükdə müəyyən bir qalıq alınmalıdır. Yəni qalığın xassəsinə görə biz yaza bilərik ki, A bərabərdir. Hər hansısa bir Q vurulsun D, yəni tam hissə vurulsun D, üzərinə gəlsin R qalığı. Və bu qalıqda bilirik ki, təbii ki, D-dən kiçik bərabər olur. Kiçik olmalıdır. Bərabər yox, kiçik olmalıdır və sıfırdan da böyük olmalıdır. Təbii ki, bunu qeyd edək burada. 0 R D olmalıdır. Fərz etdik ki, bu qalıqlı bölünür. O zaman gəlin buradan biz R-i tapmağa çalışaq. Yəni baxın bu ifadədən biz R-i tapaq. Nə baş verir onda? Biz onda yaza bilərik ki, R bərabərdir. A çıxılsın, Q vurulsun D. Və fikir versək, D-dən biz D haqqında burada müəyyən bir məlumat almışdıq. Fərz etmişdik ki, D bu çoxluğun ən kiçik elementidir və onu D ilə işarə etmişdik. Düzdürmü? D S çoxluğunun ən kiçik elementi idi. Ən kiçik elementidirsə, o zaman bizim D çoxluğumuzdakı, S çoxluğumuzdakı elementlər bu cür şəkildə göstərilir. Deməli, AX0 üstəyənsin BY0 şəklində mən D-ni göstərə bilmiş olmalıyam. O zaman gətirib yerinə yazsaq, A çıxılsın, Q vurulsun, AX0 üstəyənsin BY0 və bunu da atsaq, sadələşdirsək, bunu çox rahatlıqla biz sadələşdirə bilərik. Biz belə bir ifadə alacağıq burada. Nədir o ifadə? A vurulsun, 1 çıxılsın, Q vurulsun X0. Təbii ki, bu sadələşdirməni çox rahatlıqla eləmək olar. B vurulsun, mənfi Q, Y0. Mötərizələri açdıqdan sonra belə bir ifadə almış olarıq. İndi isə fikir versək, təbii ki, bu iki ifadənin hər ikisi tam ədəddir. Barizdir bu. Niyə? Çünki Q da tam ədəddir. X0 da tam ədəddir, Y0 da tam ədəddir və bunların müəyyən kombinasiyalarda toplaması, çıxılması da tam ədəd verəcək. Yəni, gəlin biz bunu hər hansısa bir X1 və Y1 ilə işarə eləyək. O zaman biz R üçün nə alarıq? R bərabərdir AX1 çıxılsın, daha doğrusu üstə gəlsin BY1. Fikir verin, nə aldıq? Təbii ki, biz bilirik ki, R sıfırdan böyükdür. Yəni, qeyd eləyək bunu. R sıfırdan böyükdür. R sıfırdan böyükdür və R-i bu formatda aldıq, amma S çoxluğunun tərifinə görə biz bilirik ki, bu formatda olan bütün ədədlər S çoxluğuna daxildir. O zaman belə çıxır ki, yəni müsbət ədədlər. Belə çıxır ki, R S-in bir elementi imiş. Çox gözəl. R S-in bir elementi idi. Lakin qalıqlı bölmənin şərtinə əsasən biz bilirik ki, həmçinin nə bilirik? Həmçinin R kiçikdir, R D-dir. Lakin biz fərz etmişdik ki, D bu çoxluğun ən kiçik elementidir. Deməli, biz ziddiyyət aldıq. Çünki daha kiçik bir element tapdıq S-də. Hansı ki, bu bizə ziddiyyətdir. Ziddiyyət. Deməli, R 0 olmalıdır. Çünki bu hal R sıfırdan böyük olduqda baş verir. Lakin R-in 0 olmağı A-nın birbaşa ilə D ilə bölündüyü anlamına gəlir. Deməli, buradan çıxır ki, D A-nı bölür. Belə. Lakin biz eyni prosesi, yəni eyni qayda ilə biz bunu B-yə də tətbiq edə bilərik. Fərz eləyək ki, D B-ni bölmür. Eyni ilə qalıqlı formatda yazsaq, eyni proses B üçün də getdiyindən biz eyni qayda ilə göstərə bilərik ki, D də B-ni bölür. Eyni qayda ilə ala bilərik ki, D B-ni bölür. Deməli, biz nə aldıq? D A-nı bölür, D B-ni bölür. Lakin bu nə deməkdir? D A və B-nin ortaq bölənidir. Hər hansısa bir ortaq bölənidir. Təbii ki, bu bizə hələ də, belə deyək, əbob olduğu anlamına gəlir. Yəni, biz nəyi göstərməyə çalışırdıq? Göstərməyə çalışırdıq ki, D əbobdur. Lakin biz hələ də göstərə bilməmişik onu. İndi isə davam eləyək. İlk öncə yoxlayaq. Tamam, recording gedir. Biz
nə aldıq? Aldıq ki, D A-nı bölür, B-ni bölür. Deməli D A və B-nin hər hansı bir ortaq bölənini. İndi göstərək ki, D bu ortaq bölənlərin ən böyüyüdür. Yəni əbubu bərabərdir. Yəni üçüncü addımımızı göstərək. Daha doğrusu ikinci addımımızı göstərək. Göstərək ki, D əbub AB-dir. Bunu necə göstərəcəyik? Gəlin baxaq. Deməli, biz hər hansısa gəlin belə deyək, A və B-nin hər hansı bir ortaq bölənini götürək. D-dən fərqli, yəni hər hansısa bir C ortaq bölənini götürək. Deyək ki, C ədədi A və B-nin ortaq bölənidir. Ortaq bölənidir. O zaman biz nə deyə bilərik? Biz deyə bilərik ki, C ifadəsi AX0 üstə BY0 ifadəsini bölür. Bu barizdir. Niyə? Çünki bizim əlimizdə AX0 üstə BY0 bərabərdir D var. Fikir verin, C əgər A-nı da bölürsə, B-ni də bölürsə, deməli bu iki ədədin cəmini də böləcək. Onda buradan barizdir ki, C D-ni də böləcək. Yəni biz hər hansısa C-nin ortaq bölənini götürsək, hər zaman D-ni bölən bir daha doğrusu biz hər zaman A və B-nin hər hansı bir ortaq bölənini götürsək, bu bərabərliyə əsasən biz alacağıq ki, həmin ortaq bölən D-ni də bölür. Və beləliklə biz çox rahatlıqla iddia edə bilərik ki, yəni daha doğrusu göstərmiş oluruq ki, yəni modul C D-ni böldüyündən D bu bölənlərin, ortaq bölənlərin ən böyüyüdür. Ən böyüyü. Bu kifayət qədər barizdir məncə. Çünki hər dəfə biz müəyyən bir C ortaq bölənini götürürük A və B üçün və biz həmin C ortaq böləni üçün göstəririk ki, həmin C D-ni bölür və yaxud da hər hansı bir K ortaq bölənini götürün A və B-nin və bu bərabərliyə görə o mütləqdir ki, D-ni bölsün. Deməli, D bu ortaq bölənlərin ən böyüyüdür. Və beləliklə biz aldıq ki, AX0 üstə yensin BY0 bərabərdir əbub AB. Və biz həqiqətən də belə bir tam ədədlərin varlığını isbat etmiş olduq. Belə, Bezout bərabərliyinin isbatı bu qədər idi. Yəni, məncə kifayət qədər aydın bir isbat idi. İndi isə gəlin keçək Bezout bərabərliyinin tətbiqinə. Mənim illər əvvəl qarşıma çıxmış və səhv etmirəmsə bu sual Putnama düşüb, məşhur riyaziyyat olimpiyadasına. Orada belə bir sual soruşulmuşdu. Gəlin o suala baxaq. Problem. Problem necə idi? Bizdən belə bir bərabərliyi göstərməyimizi istəyir. İstənilən n böyük bərabərdir m natural ədədi üçün. Natural ədədi üçün, ədədləri üçün. Bizdən tələb olunan ifadə budur. Yəni göstərin ki, əbub m-n bölünsün n vurulsun n-in m-lisi, yəni kombinizon n-dən m hər zaman tam ədəddir. Bizdən belə bir, daha doğrusu natural ədəddir. Bizdən belə bir bərabərliyin, belə deyək, belə bir faktın isbatını soruşur. Baxaq, biz burada Bezout teoreminin gözəlliyindən istifadə edəcəyik və həqiqətən də nə qədər güclü bir teorem olduğunu görəcəyik. Artıq belə deyək, buradan bir müəyyən bir ideya formalaşır, çünki əbub m var və biz artıq buradan yola qoyula bilərik. İsbatı. Deməli, biz necə başlayacaq? Bezout teoremini tətbiq edəcəyik. Bezout teoreminə görə biz nə bilirik? Teoreminə görə Bezout teoreminə görə biz yaza bilərik ki, elə x, y tam ədədləri var ki, biz həmin x, y tam ədədləri üçün mx üstə gəlinsin ny bərabərdir əbub mn yaza bilərik. Bezout teoremi bunu etməyimizə imkan verir. İndi isə gəlin bu teoremi
teoremdən aldığımız nəticəni verilmiş ifadədə yerinə qoyaq. Yəni əbob bizdə nə var? Əbob mn bölünsün n var, vurulsun n-in m'lisi var. Və biz bunu buradan nəticə olaraq nəzərə alsaq nə alarıq? Mx üstə gəlsin ny bölünsün n vurulsun n-in m'lisi. Baxaq, biz bu ifadəni əgər kəsirlərə ayırsaq nə alarıq? Mx bölünsün n, yəni biz belə bir ifadə almış olarıq. X vurulsun n bölünsün n vurulsun n-in m'lisi və üstə gəlinsin n-lər ixtisar getsə burada y vurulsun n bölünsün m. Gözəl. Belə bir ifadə almış olarıq. Təbii ki, barizdir ki, bu ifadə tam ədəddir. Yəni bunu tartışmasız biz qəbul edə bilərik. Niyə? Çünki y tam ədəddir və n-in m'lisi də müəyyən bir seçim olduğuna görə, hər hansısa seçim olduğuna görə bu da bizə tam ədəd verəcək. Zaten bu bilindiyi bir faktdır. Onda geriyə qalır isbat eləyək ki, həqiqətən bu ifadə tam ədəddir yoxsa yox. Yəni ilk ifadə tam ədəddirmi yoxsa yox. Buradan biz belə deyək, bu ifadəni üzərində manipulyasiya eləyə bilərik. Yəni geriyə qalır göstərək ki, x vurulsun n bölünsün n, vurulsun n bölünsün m ifadəsi tam ədəddir yoxsa yox. Və bu arada fikir versək, x ədədi tam ədəddir və deməli geriyə qalır bu hasilin əslində bu hasilin tam ədəd olduğunu göstərsək biz isbatı bitirmiş olarıq. Gəlin baxaq. X vurulsun n bölünsün n. Kombinizon bu arada burada düz yazdıq. N-in m'lisi tamam. Gəlin bu ifadəni açaq. Kombinizon düsturuna əsasən biz yaza bilərik ki, n faktorial bölünsün n çıxılsın n faktorial vurulsun m faktorial yaza bilərik. Lakin digər tərəfdən n ilə n faktorialı ixtisar aparsaq və həmçinin m ilə m faktorialı ixtisar aparsaq, burada yerdə n çıxılsın 1 faktorial bölünsün n çıxılsın m faktorial vurulsun nə alınar? M çıxılsın 1 faktorial alınmış olar. Lakin fikir versək, bunun özü yenidən bir seçimi göstərir. Niyə? Fikir versək, bu əslində elə n çıxılsın 1-in m çıxılsın 1-lisidir. Yəni, yoxlamaq olar bunu çox rahatlıqla. N çıxılsın 1 faktorial bölünsün. Nə baş verəcək burada? N çıx 1 çıxılsın m çıx 1 olacaq. Lakin 1-lər islah getdiyindən təzədən n çıx m alınmış olar və altda da vurulsun m çıx 1 faktorial olacaqdır. Deməli, burada yazmadıq biz, x vurulsun yazaq. Deməli, bu ifadə üçün biz nə yaza bilərik? X vurulsun, n çıxılsın 1-in, m çıxılsın 1-lisi. Lakin biz təzədən yenidən deyə bilərik, x tam ədəddir və bu da tam ədəddir və hasil də tam ədəd olacağından bu ifadə də tamdır. Deməli, 2 tam ədədin cəmi isə bizə tam ədəd vermiş olar. İndi fikir versək, bu ifadələrin düşünə bilərsiniz ki, burada axı bizə belə deyək də natural ədəd olduğunu isbat etməyimizi tələb eləyirdi. Bu natural ədəd hardan qaynaqlanır? Çünki əbob mn bizə hər zaman natural ədəd verdiyindən və mən bu ifadəni başda açıb sadələşdirdiyimə görə sonda cavabın tam ədəd olmağı ilə əslində bizə natural ədəd vermiş olur. Çünki bu surətdəki əbob mn müsbət ədəddir və geridə qalan digər ifadələr də müsbət olduğuna görə avtomatik ifadəmiz natural ədəd olacaqdır. Və beləliklə biz bu isbatı tamamladıq və burada həqiqətən də Bezout teoreminin çox güclü tətbiqini gördük. Lakin mən bu, belə deyək, suala tamamilə fərqli və möhtəşəm bir yanaşma göstərmək istəyirəm. Hansı ki, bu yanaşma mənə məxsus deyil və mən də bunu müəyyən bir professordan görmüşəm və həqiqətən bu çox inanılmaz bir yanaşma idi. Gəlin bu ekstra olaraq biz o isbatı verək. İsbat 2. İsbat 2. Gəlin müəyyən bir, burada çox gözəl bir manipulyasiya eləyəcəyik. Müəyyən bir əvəzləmələr eləyəcəyik. Gəlin bu əvəzləmələrə baxaq. Gəlin A bərabərdir M bölünsün, əbob mn yazaq. Və
B bərabərdir n bölünsün əbob m-in. Gözəl. Belə bir əvəzləmə eləyək. Gəlin. İndi fikir versək, geridə qalan A və B ədədləri qarşılıqlı sadə ədədlərdir. Niyə? Çünki biz onları birbaşa öz əboblarına, belə deyək, m-i əbob m-ə böldükdə, yəni onların içərisindən ortaq vuruqları tamamilə çıxarmış oluruq və yerdə alınan A və B ədədləri qarşılıqlı sadə ədədlər olmuş olurlar. Və həmçinin təbii ki, bunlar natural ədədlərdir. Yəni əbobları 1 olan və təbii ki, birinci natural ədəd yazmaq lazım idi. Natural ədədlərdir bunlar. İndi isə gəlin davam eləyək. O zaman bizim verilmiş ifadəmiz, gəlin belə eləyək. Gəlin aşağıdakı hasilə baxaq. Yəni aşağıdakı hasilə baxaq. Yəni bu tamamilə bizim gözləmlədiyimiz bir şeydir. Yəni sualın özündən gələn bir şey yox. Tamamilə gözləmlədiyimiz bir şeydir. Belə bir hasilə baxacaq biz. Yəni analiz eləyək belə bir hasili. A bölünsün B vurulsun n-in m-lisi. Yəni gəlin bu hasili araşdıraq. Sadəcə bu hasili götürək və araşdıraq. İndi fikir versək, A bölünsün B ifadəsi nəyə bərabərdir? A-nı B-yə bölsək tərəf-tərəfə əboblar ixtisar getmiş olar və m bölünsün m alınar. Deməli, m bölünsün n vurulsun n-in m-lisidir bu ifadə. Tamam, çox gözəl. Lakin bayaqki manipulyasiyamıza görə, yəni fikir verin, burada da biz bunu manipulyasiya elədik və sonda n-1-in m-1-lisi aldıq. Yəni bu ifadə əslində n-1-in m-1-lisidir. Lakin biz bilirik ki, bu hər hansı bir seçimi göstərdiyindən bu tam ədəddir. Hətta natural ədəddir. Natural ədəddir. Çox gözəl. Deməli, bu verilmiş ifadə natural ədəddir. Və A və B qarşılıqlı sadədir, bunu bilirik. İndi isə gəlin belə bir şey eləyək. İndi fikir versək, A B-ni bölmür. Niyə? Çünki qarşılıqlı sadədirlər. Bunu burada səbəbini izah etdik. Çünki əboblarına bölmüşük və geridə heç bir ortaq vuruq qalmır. O zaman mən bu hasili belə yaza bilərəm. Yəni A vurulsun 1 bölünsün B vurulsun n-in m-lisi. İndi fikir versək, A ədədi tam ədəddir. Natural ədəddir deyək buna. Natural ədəddir və deməli, natural ədədi biz hər hansı bir ədədə vururuq və cavabda yenidən natural ədəd almalıyıq. Deməli, bu ifadədə natural, ikinci ifadə, yəni 1 böl B vurulsun n-in m-lisi natural ədəd olmalıdır. Qısacası 1 böl B vurulsun n-in m-lisi mütləq natural ədəd olmalıdır. Niyə? Çünki biz yuxarıda bu hasilin natural ədəd olduğunu göstərdik. Lakin fikir versək, 1 böl n-in m-lisi nədir? Daha doğrusu 1 böl B nədir? 1 böl B ifadəsi əslində, fikir verin, bu ifadənin tərsinə çevrilmiş idi və əslində bu elə bizim sualımızın isbatıdır. Yəni 1 böl B əslində əbob m-in bölünsün n və bu da n-in m-lisinə vurulmuşdur. Yəni əslində bunun tam ədəd olduğunu deyir, natural ədəd olduğunu deyir və biz beləliklə bu sualı çox möhtəşəm bir üsulla isbat etmiş olduq. Bu qədər. Yəni bu sualın da isbatı bu qədər idi. Əslində buradan çıxan çox möhtəşəm bir nəticə var. O nəticə nədir? Əgər n-i hər hansı bir sadə ədəd götürsək, nəticə yazaq buna. Əgər n sadə ədəd olarsa, o zaman biz nə deyə bilərik? Yəni hər hansı bir n bərabərdir P sadə ədədi ilə işarə etsək. Yəni fikir versək, burada biz əbob MP 1 olacağından əslində M və P-nin qarşılıqlı sadə olduğunu qəbul etsək, o zaman belə bir möhtəşəm nəticə almış oluruq. 1 bölünsün P vurulsun P-nin M-lisi özü bir natural ədəddir. Bu niyə möhtəşəm nəticədir? Çünki biz Fermatın kiçik teoremini isbat etdikdə bu faktdan çox yəni bu faktdan induksiya addımında istifadə edirik. Hansı ki bu da buradan çox rahatlıqla çıxmış olur. Yəni buradan da siz rahatlıqla Fermat teoreminin isbatında istifadə edə bilərsiniz. Kiçik teoreminin isbatında.
qatqı deyək buna. Yəni bundan istifadə edərək siz oradakı induksiya addımını asanlıqla belə deyək, keçmiş olacaqsınız. Belə, bu qədər. Artıq bu videonun da sonuna gəlmiş olduq. Dinlədiyiniz üçün təşəkkürlər.